Hər birinizi salamlayıram, əziz abituriyentlər, xoş gördük sizləri. Bugün sizlərlə maraqlı sualların izahına baxacağıq. Bir neçə buraxılışa uyğun maraqlı suallar var. Əsasən bir məhsul tənişlərə aiddir. Onların izahlarına baxacağıq. İzahı keçməmişdən əvvəl bildirim ki, artıq əziz şagirdlər bizim sınaqlar qrupumuzda, deməli 7-ci sınaq qrupu açılır artıq. Yəni 7-ci sınaqlar qrupuna qoşulmaq istəyənlər bu nömrəyə yazsınlar. Nə olur? Uzaqbaşı çoxluca sınaqlar göndərilir və hər birinin izahları göndərilir. İnşallah bu ayın sonundan etibarən orada özüm canlı açıb dəstə keçəcəm. Üstə gəlinsin, xüsusi suallar da işlənəcək. Yəni çoxlu sınaqdır, qiymət də münasibdir. Uzaqbaşı 100% yazacaqsınız, başqa bir şey olmayacaq. Yəni çoxluca sınaq işləmək istəyənlər bu nömrəyə yazsınlar. Eləcə də bizim əyanı və onlayn dərslərimiz də davam edir. Bu nömrələr yazıb, istəyən onlayn, istəyən əyanı qoşula bilər. Keçək sualların izahını əziz şagirdlər. Deməli, bax, çalışın birinci özünüz yazın, videonu saxlayın. Deyir, M-in hansı qiymətində bu tənliyinin kökləri qarşılıqlı tərs ədədlərdir? Sən birinci bilməlisən ki, qarşılıqlı tərs ədədlər nə deyilir? Hasili 1-ə bərabər ədədlərə qarşılıqlı tərs ədədlər deyilir. Deməli, onda əgər hasili 1-ə bərabər olan ədədlərə qarşılıqlı tərs ədədlər deyilirsə, onda bunun kökləri əgər qarşılıqlı tərsdirsə, onda bunun köklərin hasili də 1 olacaq. Çünki köklər qarşılıqlı tərsdir, onda hasil 1 olacaq. Viyet düsturuna görə köklərin deməli, hasili burada sərbəst həddə bərabərdir, yəni mənfi 2M plus 5-ə bərabərdir. 2M-i bir yana atıram, 5-dən də 1 çıxanda 4, M-də bərabər nə oldu? 2. Deməli, M-in 2 qiymətində. Belə bir maraqlı, gözəl, sadə sualdır. Yəni, buraxılışda düşə bilər. Sonra, əziz şagirdlər, bu, kvadrat köklərə aid olan çox vacib sualdır. Videonu saxlayıb işləyim və, əziz şagirdlər, standartlara əməl eləmək lazımdır. Cüt dərəcədən kök alanda modul çıxır. Tək dərəcədən kök alanda olduğu kimi çıxır. Cüt dərəcədən kök alanda modul çıxır. Tək dərəcədən kök alanda olduğu kimi çıxır. Bax, bu cür. Ona görə burada cüt dərəcədə modul çıxdı, tək dərəcə özü çıxdı, cüt dərəcə modul çıxdı. İndi əziz şagirdlər, bundan sonra modulun xassəsidir. B mənfidir. Deməli, demişdi ki, modulun içi əgər mənfidirsə, moduldan çıxardığında qabağına bir dənə mənfi atırıq. Modulun içi əgər mənfidirsə, moduldan çıxardığında qabağına bir dənə mənfi atırıq. Oldu mənfi 2B. Misal bitdi. Sonra, deməli, x kvadrat çıx, 3x çıx, 1 bərabər 0, x kvadrat plus 1 bölü x kvadrat. Sizə necə eləmək olar bunu? Bunu da özünüzə edin, videonu saxlayaraq. Əziz şagirdlər, bax, bu tip suallarda bir şeydə var da, rasional ifadələr də var. Hər tərəfi əvvəlcə x-ə bölürsən, x kvadratı x-ə böləndə x eləyir, 1-i də x-ə böləndə 1 bölü x eləyir, 3x-i x-ə böləndə 3 eləyir, sağa keçirdim. Yəni, hər tərəfi x-ə bölməklə bunu tapdım. İndi baxıram, orada kvadrat var, deməli, kvadrata qaldırmalıyam da. X-in kvadratı x kvadrat. 1 bölü x-in kvadratı 1 bölü x kvadrat. Bunların hasilinin 2 misli. 2 vurulsun, x vur 1 bölü x, bərabər 9. Onda bunlar getdi. X kvadrat plus 1 bölü x kvadrat bərabər oldu. 9-da 2, 11. Məsələ bitdi, 11. Bu da çox önəmlidir. Bizə bu çox şeydə lazım olacaq. Ən böyük, ən kiçik qiymətin tapılmasında lazım olacaq. Gələcəkdə çevrənin tənliyində lazım olacaq bu. Deməli, burada nə eləməsən? X-ları bir qruplaşdırıram. X kvadrat minus 4x. İndi mən bura nəyi əlavə edib çıxa bilərəm? Və yaxud da belə eləyirəm. 20-ni parçalayıram 4 plus 16 kimi. Çünki 20-dən 4-ü ayırıb buna verəm, 20-ni parça, 20-ni 4-ün buna verəm. Məqsəd niyə görə 4-ün buna verəm? Çünki bu ifadə x-2-nin kvadratı olur ona görə. Bir də y kvadrat plus 8y plus 16, yəni 16 da bura getdi. Onda bu da nədir? Bu da bizə y plus 4-ün kvadratıdır. Onda əziz şagirdlər, kvadrat həmişə bilirik ki, müsbətdir. Heç müsbət ədədlərin cəmi 0 ola bilərmi? Məsələn, 3-lə 5-in cəmi, 10-lə 7-in. Yəni, müsbət ədədlərin cəmi heç vaxt 0 olmaz.
Deməli, bu cəmi sıfır olması üçün bunların özləri sıfır olmalıdır ki, bu zaman sıfırla sıfırın cəmi sıfır edilir. Çünki bunlar mənfi ola bilmirlər, həmişə müsbətdirlər və müsbətlərin də cəmi heç vaxt sıfır olmur. Bir dənə şans qalır ki, bunlar özləri sıfır olmalıdırlar ki, cəmi sıfır olsun. Onda buradan da x bərabər 2, y bərabər mənfi 4. Deməli, y ilə də x-in cəmi, 2 ilə də mənfi 4-ün cəmi, mənfi 2 bunların cəmi. Yəni, bu tam kvadratı ayırmaqları yaxşı bilməlisiniz. Deməli, əziz şagirdlər, burada, elə bunu az öncə bundan elədiyimin bənzərindədir. Bunu necə eləmək olar sizcə? Videonu saxlayın, düşünün. Modul həmişə müsbətdir. Cüt dərəcədən kök 6 həmişə müsbətdir. Kvadrat həmişə müsbətdir. Yenə təkrarlayıram, modul həmişə müsbətdir. Cüt dərəcədən kökün 6 həmişə müsbətdir. Kvadrat həmişə müsbətdir. 3 dənə müsbət ədədin cəmi heç 0 eləyə bilər? Əlbəttə ki, xeyir. Deməli, bunların bəs nə vaxt bunlar 3-ü sıfır olacaqlar? Özləri sıfır olsa əgər. Onda x-3 bərabər 0, y-2 bərabər 0, z-5 bərabər 0, x bərabər 3, y bərabər mənfi 2, z də bərabər 5. Deməli, bu halda bu sıfır olacaq. Bunu da unutmayın. Sonra əziz şagirdlər, çox gözəl bir sualdır. Bu sual çox gözəl sualdır. Bunu videonu saxlayın, görək kimi edəcək. Deməli, biz buradan baxıram ki, V7 düsturuna görə köklərin hasili mənfi 7-yə bərabərdir. Özünüz də görürsünüz. V7 düsturuna görə köklərin hasili mənfi 7-dir. İndi əziz şagirdlər, hasil mənfi 7-dirsə, bu o deməkdir ki, bunların biri müsbət, biri mənfidir. Çünki müsbəti mənfiyə vuranda cavab mənfi eləyir. İndi, bəs hansı müsbət, hansı mənfidir, onu buradan tutacaq. X1, X2-dən böyük olduğuna görə deməli, bu müsbət, bu mənfidir. Çünki müsbət ədədlər mənfi ədədlərdən böyük olur da, ona görə bu müsbət, bu mənfi oldu. Onda X1 müsbətsə moduldan olduğu kimi çıxır. X2 mənfi olduğuna görə moduldan çıxardığında qabağına bir dənə də mənfi atırıq, gəlir buradakı mənfi dəyər plus olur. Ortaq məxrəzdə X1 vur X2-də. X1-i X1-ə vuranda X1-in kvadratı, X2-ni X2-ə X2-nin kvadratı. Bu da surətdəki ifadə, iki ifadənin kvadratlar cəmidir. İki ifadənin kvadratlar cəmində köməkçi müxtəsərlə yazıram. Onda köklər cəmi nəyə bərabərdir? Köklər cəmi bərabərdir x-in əmsalının əksinə, mənfi 4-ə. Mənfi 4-ün kvadratı 16 çıx. Hasili də mənfi 7-dir. Oldu plus 14. Bölünsün, hasil mənfi 7 oldu. Mənfi 30 bölü 7. Bax, belə bir gözəl sual idi əziz şagirdlər. Bax, çox maraqlıdır. Sonra, bu da çox gözəl sualdır. Deməli, burada, bax, bu birinci ifadə ilə üçüncüdə birinci məqam var. Burada dərəcə görsünüz, içəridədir. Burada kənardadır dərəcə. Dərəcə içəridə olanda modul çıxır həmişə, yadda saxlayın. Yəni, cüt dərəcədən kökün altından modul çıxır da, dərəcə içəridə olanda modul çıxardın həmişə. Tək dərəcə olanda olduğu kimi çıxır, əziz şagirdlər. Onu yaddan çıxartmayın. Tək dərəcə olanda olduğu kimi. Amma burada biraz diqqətli olaq. Əziz şagirdlər, yadda saxlayın ki, dərəcə kənarda olanda, yəni mötərəzədən kənarda olan, kökaltı ifadədən kənarda olanda olduğu kimi çıxır. Yəni, modulu yox, özü olduğu kimi çıxır. Bunun səbəbi var. Səbəbi də odur ki, deməli, bu arxain də var ki, bu müsbətdir. Bunun müsbətliyindən arxain olduqlarına görə olduğu kimi çıxır. Müsbətliyindən arxain olduqlarına görə olduğu kimi çıxır. Bax, məsələn, bununla bunun fərqinə bax. Burada dərəcə düz bunun təpəsinin başındadır. Yəni, bu düz təpəsindədir. Bu arxain deyil, x-2 müsbət yoxsa mənfidir, bundan arxain deyil. Bax, o arxain olmadığına görə düz təpəsində verir də bunu. Birdə mənfi olsa, sırazı müsbətə çevirsin. Çünki cüt dərəcədən kökün altı mənfi olanməz. Bax, ona görə cüt dərəcədən modul çıxır. Amma burada kənarda veribsə, deməli, arxaindir ki, bu müsbətdir, sərbəst kökün altında verib bunu. Dərəcəni də kənarda verib. Və müsbət də nə deməkdir? Müsbət olmaq da bu deməkdir də. Və bu şərt də bizə kömək eləyəcək onu moduldan azad eləməyə. Buradan da 2x kiçik bərabərdir 4, x kiçik bərabərdir 2. Onda əziz şagirdlər, x 2-dən kiçikdirsə,
x minus 2 mənfidir. Modulun içi mənfidirsə, moduldan çıxardığında qabağına mənfi atırıq. Bu da nə oldu? Mənfi x, mənfi 2x, mənfi 3x, müsbət 3x, 2-dən 2 çıxanda 0, 4 qaldı da. Bax, belə əziz şagirdlər, yəni bax, bununla bunun fərqini bilin. Dərəcə birbaşa kökün altında olanda modul çıxır, dərəcə kökdən kənarda olanda olduğu kimi çıxır və kökün altı müsbət qəbul olunur bu şəkildə. Su, belə. Bu sualı isə istəyirəm sizin özünüzə həvalə edeyim. Bu sualı, əziz şagirdlər, cavabını kommentə yazın, baxacağım. Əslində, çox asan bir sualdır. Sadəcə, biraz diqqət tələb edir. Görək bunu kim həll edəcək kommentdə cavablarınızı deyin. Bax, belə əziz şagirdlər, 7-8 dənə sual işlədiyi burada. Çox gözəl suallar idi. Yəni, buraxılışa uyğun suallar idi. Təkrarlamış olduz. Yenə də videolar paylaşılacaq. Bu cür videoların gəlməsi üçün kanala abunə olub, rəy yazmağı unutmayın. Və çoxluca sınaqlar işləmək istəyənlər bu nömrəyi yazıb çoxluca sınaq işləsinlər. Təkcə riyaziyyatdan yox, Azərbaycanda ingilis dilindən də var. Bir də bu nömrələrə yazaraq onlayn əyənə dəstərimizə qoşula bilərsiniz. Sağ olun, salamat qalın, növbəti videolarda, izahlarda görüşənədək.